Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyev istifa verib. Bu barədə Riyaziyyat və Mexanika İnstitutunun direktoru Misir Mərdanov bildirib. Mərdanov deyib ki, Ramiz Mehdiyev bugün akademiyanın rəyasət heyətinin iclasında istifa verəcəyini və istifa barədə ərizəsini sabah təqdim edəcəyini açıqlayıb. Qeyd edək ki, 84 yaşlı Ramiz Mehdiyev 23 oktyabr 2019-cu ildən Akademiyanın prezidenti vəzifəsində idi. Azərbaycan Milli Elmlər Akademiyasının mətbuat xidmətinin məsələ ilə bağlı geniş açıqlama verəcəyi gözlənilir. Bakı Ağır Cinayətlər Məhkəməsində imişlinin həbsdə olan sabiq icra başçısı William Hacıyevin cinayət işi üzrə bugünə təyin olunmuş məhkəmə prosesi təxirə salınıb. Hacıyevin vəkilləri məhkəmə prosesinə qatılmayıb. William Hacıyev müdafiəçiləri, xüsusilə də vəkil Elmar Kərimov olmadan məhkəmə iclasının keçirilməsini etiraz edib. Hakim Azər Paşayev müdafiə tərəfi olmadan məhkəmə iclasının keçirilməyəcəyini keçmiş icra başçısının diqqətinə çatdırıb, lakin müdafiəçilərin məhkəmə iclasını qəsdən pozmağa çalışdıqlarını da bildirib. Üç vəkildən biri gəlmirsə, niyə müqavilə bağlayırlar? Belə çıxır ki, bilə-bilə məhkəməni ləngitmək istəyirlər. Müdafiəçilərlə bağlı tədbir görüləcək və dərhal vəkillər kollegiyasının sədrinə müraciət ediləcək deyə hakim deyib. Məhkəmə fevralın 18-nə kimi təxirə salınıb. Qeyd edək ki, William Hacıyev Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən keçirilən əməliyyatla saxlanılıb. Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinin əməkdaşlarının daxil olan əməliyyat məlumatı əsasında Balaxanı qəsəbəsində həyata keçirdikləri tədbir nəticəsində üzərində və yaşadığı evdə qanunsuz olaraq odlu silah-sursat və külli miqdarda narkotik maddə saxlayan şəxs saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, şöbəyə əvvəllər məhkum olunmuş Zaur Əfəndiyevdə odlu silah olması barədə əməliyyat məlumatı daxil olub. Həmin şəxs saxlanılıb və onun üzərinə baxış zamanı ümumilikdə 28 qram tiryək və heroin aşkar edilib. Zaur Əfəndiyev ifadəsində yaşadığı evin həyətindəki yardımçı tikilidə əlavə narkotik vasitələr və odlu silah gizlətdiyini etiraf edib. Polislər həmin yerə baxış keçirən zaman oradan 1 kilogram 77 qram heroin, 142 qram tiryək, 1 ədəd TT markalı tapanca və 5 ədəd patron, 1 ədəd patron darağı aşkar edərək götürüblər. Faktla bağlı 12-ci polis şöbəsində toplanan materiallar Sabunçu rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Zaur Əfəndiyev barəsində məhkəmənin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Bakı Ağır Cinayətlər Məhkəməsində İdeal Mağazalar Şəbəkəsinin keçmiş sahibi İlqarın İsmailovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Prosesdə hökm oxunub. Hökmə əsasən İlqar İsmailov verilmiş maddələrlə təqsirli bilinərək 6 il müddətinə azadlıqdan məhrum edilib. İlqar İsmailovun Nərmanov rayonu Alı-Alıyev küçəsində yerləşən evinin üzərinə qoyulmuş həbs götürülüb. Qeyd edək ki, İsmailov 2011-2017-ci illərdə tutduğu vəzifəsindən sui-istifadə edərək 680 min manata yaxın məbləğdə pul vəsaitini mənimsəməkdə təqsirləndirilir. Azərbaycanda ali məktəblərin tələbələri üçün prezident təqaüdünün məbləği artırılıb. Bu, prezident İlham Əliyevin fevralın 14-də imzaladığı Azərbaycan Respublikasının ali məktəb tələbələri üçün prezident təqaüdünün təsis edilməsi haqqında fərmanda dəyişiklik edilməsi ilə mümkün olub. Fərmanla ali məktəblərin tələbələri üçün prezident təqaüdünün məbləği 210 manatdan 250 manata çatdırılıb. Fərman 2022-ci il yanvarın 1-dən tətbiq edilir. Xatırladaq ki, hər il dövlət başçısının sərəncamı ilə qəbul imtahanlarında ixtisas qrupları üzrə ən yüksək nəticələr göstərmiş və ali məktəblərə daxil olmuş tələbələrə prezident təqaüdü verilir.
Azərbaycan sərhədini pozmaq istəyən 2 nəfər saxlanılıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Bildirilib ki, fevral ayının 12-si saat 21:00 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Horadiz sərhəd dəstəsinin Beyləqan rayonunun İmamverdili kəndi yaxınlığında yerləşən sərhəd zastavasının ərazisində içərisində 2 nəfərinin olduğu Mercedes-Benz markalı 99FR932 dövlət nömrə nişanlı avtomobilin əraziyə yaxınlaşması, avtomobildəki şəxslərdən birinin düşərək beton konstruksiyalı körpünün yanında kolların arasında gizlədilən 2 ədəd qara rəngli idman çantasını götürməsi sərhəd naryadının diqqətini cəlb edib. Naryadın dayan əmrinə tabi olmayaraq ərazidən uzaqlaşmağa cəhd edən naməlum şəxslər saxlanılıb. Onların Bərdə rayon sakini 1995-ci il təvəllüdlü Əşrəfli Xəyal Teymuroğlu və Tərtər rayon sakini 1998-ci il təvəllüdlü Nəsirzadə Nicat Yaşaroğlu olmaları müəyyənləşdirilib. Əllərindəki çantalara baxış zamanı içərisində ümumi çəkisi 11 kilogram 340 gram narkotik vasitə və 1000 ədəd metadon 40 psixotrop tərkibli həblər aşkar olunaraq götürülüb. Nəsirzadənin üzərinə baxış keçirilərkən gödəcəsinin sağ cibində xırda bükümdə 3 gram narkotik vasitə heroin aşkarlanıb. Fakt üzrə zəruri əməliyyat istintak tədbirləri davam etdirilir. Mütəxəssislər təxminən 10 gün sonra Ermənistan-Azərbaycan dəmir yolunun bərpa olunması planlaşdırılan hissələrində araşdırmalara başlayacaq və bunun əsasında layihə hazırlanacaq. Bunu Ermənistan-Azərbaycan dəmir yolunun bərpası proqramının işçi qrupunun rəhbəri, Ermənistanın baş nazirinin müşaviri Artaşes Tumanyan deyib. Onun sözlərinə görə işçi qrupunun işində Rusiya dəmir yollarının mütəxəssisləri də iştirak edəcəklər. Müşavir bildirib ki, tikinti işlərinə başlamaq üçün Ermənistanla Azərbaycan arasında əldə olunan razılaşmalar sənəddə qeyd olunmalıdır. Bu, həm ikitərəfli, həm də üçtərəfli razılaşma ola bilər. Ən azı, hər iki tərəf öhdəlik götürməlidir, çünki onlar birlikdə işləməlidirlər. İstiqamətlər və görüləcək birgə işlər var. Dəmir yolunun arazdəyən hissəsinin bərpası aylar, mehri hissəsinin bərpası isə 3 il çəkəcək. Bu işlərin Ermənistanla nə qədər başa gələcəyi hələlik bəlli deyil. Gömrük məntəqələri və digər obyektləri saymasaq, bu iş 20 milyon dollardan çox vəsait hesabına başa gələcək deyə bildirilib. Bundan əvvəl Ermənistan baş nazirinin müavini Miqir Qriqoryan dəmir yolu üçün 200 milyon dolların lazım olduğunu açıqlamışdı. Ukraynanın NATO-ya üzv olmaqdan imtinası vəziyyəti sabitləşdirmək üçün atılmış addım olardı. Bunu Kremlin mətbuat xidmətinin rəhbəri Dmitri Peskov bildirib. Ukraynanın Böyük Britaniyadakı səfirinin ölkəsinin NATO-ya üzv olmaqdan imtina etməsi ilə bağlı sözlərini şərh edən Kreml sözçüsü, Kiyevin NATO-ya üzv olmaqdan imtinasının vəziyyəti sabitləşdirmək üçün atılmış addım olacağını söyləyib. Qeyd edək ki, Ukraynanın Böyük Britaniyadakı səfiri Vadim Pristayko müharibədən qaçmaq üçün Kiyevin NATO-ya üzv olmaq istəyindən imtina edə biləcəyinin mümkün olduğunu açıqlayıb. Ukrayna Xarici İşlər Nazirliyi bu sözlərin kontekstdən çıxarıldığını bildirib. Daha sonra Pristayko sözlərinin səhv başa düşüldüyünü söyləyib. Tariximizin bu qara səhifələri sözsüz bütün nəsillər və millət üçün dərs olub. Belə etmək olmaz dərsi. O zaman həm Azərbaycan, həm də Ukrayna daha güclü və ultratotalitar ölkələrin ziyanlı təsiri altında olub. Bu cür təsir fəsadsız qala bilməzdi. Holokost kimi belə soyqırımdan bir müddət sonra eyni soyqırımı da Azərbaycanın Xocalı şəhərində baş verdi. Bunu Ukrayna Ali Radasının Hakim Xalqın Xidmətçisi Partiyasından Yuri Kamelçuk açıqlamasını Holokost və Xocalı soyqırımları arasında paralellər apararkən bildirib. Dinc əhalinin qətliamı Qarabağ müharibəsi zamanı ən amansız formada qırğınlardan olub. 1992-ci il fevralın 25-də Xocalı şəhərinin ağır artilleriya silahlarından atəşə tutulması saat 23:00-da başlayıb və cəmi 5 saat ərzində 500 nəfər dinc azərbaycanlı həlak olub. Holokost da daxil olmaqla bu kimi qırğınların bir daha təkrarlanmaması üçün nə edə biləcəyimizdən danışarkən
Mən yalnız bir şeyə əminəm. Bizim əsas vəzifəmiz müharibələrə, münaqişələrə yol açan səbəbləri aradan qaldırmaqdır. Bu iş o qədər çətindir ki, bir vaxtlar hətta Millətlər Liqası da onun öhdəsindən gələ bilmirdi. Səbəb müharibəni başladan ayrı-ayrı dövlətlərin eqoizm və aqressivliyindədir. Məhz buna görə də bugün hibrid münaqişələr dövründə biz fikir ayrılıqları yox, kompromislər axtarmalıyıq. Dostluq və diplomatik əlaqələr, sərmayələr və oxşar tarix sabit dünya tapmaq yolunda bir addım ola bilər. Azərbaycan və Ukrayna bir mənalı şəkildə buna nail olublar, deyə Kamelçuk bildirir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə fevralın 15-də Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlük təşkil edəcək. Səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-5, gündüz 7-10 dərəcə, Bakıda gecə 3-5, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək, 771 mm civə sütunu, nisbi rütubət 60-70% olacaq. Rayonlarda havanın bəzi yerlərdə yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-5, gündüz 7-11 dərəcə, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.